Hürmətli abunəçilərimiz, bugün 6-cı sentyabr 2023-cü il Qoşqəbir avtosadarının bugün aksiyaya qurulan 2022-ci ildə işləb çıxarılan avtomat korobka kobitimi satıldı. Aksiya əsasında Qoşqəbirə verildi. Ana boldu, ana. Yaxşı gəlin, xeyirli gəlin. Rəhmət. Bu maşını göstərəndir. 2022-ci ildə işləb çıxarılan 17 min kilometr gən avtomat korobka, probegi halal, metan həm mənəsələri bax. 17790 kilometr gən aksiya əsasında üzərimiz Qoşqəbirə verildi. Maşı ideal halətdə. Gələrsə, ustasan maşınlarımız köp. Qoşqəbir avtosadarlar xidmətlərimiz, geçəsə bilə şöyləmiz. Rəhmət.